Xan gəlmişdi. Bir səs gəldi Qarabağdan. Sona bülbül oxuyurdu. Səsində bir nalə vardı. Sızlayırdı qədir səsi. Vətənindən ayrı düşən sonasını arayıb haylayırdı qədir. Səsinə səs verənlər də ağlayırdı. Seyid Cabbar xan gəlmişdi. Sona bülbül oxuyurdu. Xarı bülbül gül açmışdı. Nəğmə deyir dodaqları, oxuyurdu xanəndələr. Sazəndələr sıra-sıra yallı gedib oynayırlar. Axı niyə ağlayırlar? Çox qəribə yuxudur bu. Yuxu görən öz-özünü danlayırdı. Yuxu görən ağlayırdı. Səsləyirdi Qarabağı, bülbülünü, natavanı ağlayırdı için-için. O boş qalan evlər üçün yana-yana ağlayırdı. Vətən üçün, ova üçün Qarabağı ağlayırdı. Sil gözündən axan yaşı Qarabağım olub azad. Firavandır başdan başa zəfər çalıb oğulların. Torpaq azad, el azaddır. Sil gözündən axan yaşı, yurdun azad bir cənnətdir. Seyrəngahdır başdan başa, dağ döşündə açır lalə. Çeşmələrdən axır sular, toy büsatdır başdan başa. Müjdələyir qış baharı, zəfər çalıb Azərbaycan. Qarabağda, Qarabağda.